Hacı Beylinin 7 əsəminatlı uşaqlar üçün keçirdiyi kiçik toy mərasimindəyik. Siz zəhmət olmasa sevinclərinizi bizimlə bölüşərdiniz. Bugün bizim artıq 4-cü aksiyamızdır, yəni böyük aksiyamızdır. Mən bacardığım qədər çalışıram ki, nə bilim, xeyri işləri görüm. Birliyi də bunun üçün yaratmışıq. Birliyin təşkilatçısı Vəfa xanımdır, yəni ki, ondan da müsahibə alacaqsınız. Bax belə, balaca körpə uşaqlarımızı sevindirik, imkansız ailələrə dəstək oluruq, kömək oluruq. Çox sağ olun ki, işıqlandırırsınız, minnətdarım hər birimizə. Çox sağ olun. Siz də sağ olun. Təşəkkürlər. Təbii ki, davam edirik və sonuncu bir gözəl mahnımız daha gəlir sizlər üçün. Ərəb hansı gəlir qonaqlarımız üçün, bərəlişən gənclərimiz qonaqlarımız, Bursun rəqsi. Buyurun, zəhmət olmasa, toy barəsində öz fikirlərinizi, sevinclərinizi bizimlə bölüşün. Biz də İnci Qrup adından ilk növbədə hər kəsi yeni ilin ürəkdən təbrik edirik. Biz ümumiyyətlə xeyriyyə konsertlərində çox oluruq. Həmin xeyriyyə konsertləri təşkil edən hər bir kəsə öz təşəkkürümüzü bildiririk. Ki, həm biz də gəlib özümüzü göstərə bilirik, yəni ən azı yaxşılıq eləyə bilirik. Bizim üçün ən böyük fəxirdir bu. Eləcə də Fatıma xanıma təşəkkürümüzü bildirik ki, bizi belə bir gözəl məclisə dəvət edib. Mən də öz adımdan Fatıma xanıma çox təşəkkür edirəm. Çünki bütün tədbirlərində İnci qrupu yaddan çıxmır. Fatıma xanımın hər tədbirində İnci qrupu var. Və yenə də həmişəki kimi biz İnci qrupu buradayıq. İnşallah belə də davam eləyəcək, heç bir xeyriyyə konsertlərindən qalmayacaq. Çünki məncə biz bir körpələrin üzünü, ya yaşlı bir nəslin üzünü güldürürüksə, nə xoş bizə. Salam, təşəkkür edirəm. Salam, Çingiz mənim, xoş gördük. Zəhmət olmasa bu toy haqqında öz fikirlərinizi, sevinclərinizi bizimlə bölüşərdik. Vəfa İctimai Birliyi çox gözəl bir tədbir həyata keçirdir və məlum olur ki, bu onların artıq yəni, bir çox layihələr olub, bu da növbəti layihəsidir. Bu, humanist bir layihədir, bu, insanlara dəstəkdir, xüsusilə, yəni, bu, sosial problemli insanlardan bağlı dəstəkdir. Və təbii ki, alqışlayırıq, onlara gələcəkdə də bu cür layihələrin həyata keçirilməsində uğurlar arzuladıq. Və mən belə hesab edirəm ki, bu layihələrin reallaşmasında, həm də o tədbirin keçirilməsində dəvət olunan şəxslərin hamısı iştirak etməlidir, xüsusilə, millət vəkilləri, çünki biz nə qədər xalqa yaxın olsaq, xalqın içərisində olsaq, o tədbirdə iştirak edən insanlar, o sosial problemi olan insanlar da bir o qədər özlərində bir inam yaranır. O baxımdan yəni, dəvətliydik bu tədbirə və iştirak elədik və belə hesab edirəm ki, bu cür tədbirləri ilə həm sizin media tərəfindən işıqlandırılması, həm bizim iştirakımız, həm bu tədbirlərin keçirilməsi olduqca vacibdir. Təşəkkür edirik, çox sağ olun.